sonra Azərbaycandır. Bakı vaxtı ilə saat 20-dir. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Mümtaz Xəlilzadə təqdim edir. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. ASTV xəbərin əsas buraxılışında xoş gördük hər biriniz. Ölkədə və dünyada baş verən ən mühüm hadisələrlə qarşınızda anonslardan başlayaq. Prezident İlham Əliyev Türk Dövlətləri Təşkilatının baş katibini qəbul etdi. Ordumuzun mövqələri atəşə tutuldu. Bölmələrimiz adekvat cavab tədbirləri gördü. Kəlbəcərin Çıraq kəndində ötən gün mina partlayışı nəticəsində 8 nəfər müxtəlif dərəcəli xəsarət alıb, onlardan biri şəhid olub. Bir qrup media nümayəndəsi Kəlbəcərə mina partlayışları baş verən əraziyə yollandı. Yaralıların vəziyyəti ilə bağlı son məlumatları ASTV xəbərdən alacaqsınız. Tanrının evində ermənilərin şeytan əməli. ASTV Xəbər komandası təhlükənin astanasından qayıtdı. Şükürlər olsun ki, biz bu qapıdan keçmədik. Niyə keçmədik? Çünki ermənilər ərazini tərk edərkən burada piyada əleyhinə minalar qoyublar. Qədim Alban məbədlərinə qənim kəsilən hiləgər düşmən abidənin tarixini də saxtalaşdırıb. Azərbaycan televiziyası olaraq bütün təhlükəni gözə aldıq və bu unikal görüntüləri çəkə bildik. Minalanmış müqəddəs Yelisey məbədindən xüsusi görüntülər xüsusi reportajımızda. Bakı-Quba yolunda mikroavtobusla tır toqquşdu. Yol nəqliyyat hadisəsində 6 nəfər həlak oldu. Digər bir qəzada isə 2 nəfər həyatını itirdi. Azərbaycan! Azərbaycan! Rusiya sülh məramlarının müvəqqəti nəzarətində olan ərazilərimizdə sərvətlərimizin talan olunması əleyhinə keçirilən dinc aksiyanın miqyası genişlənir. Onlar bildirirlər ki, tələbimiz yerinə yetirilməyənə qədər biz buranı tərk etməyəcəyik. Etirazların dördüncü günündə ekofeallar daha hansı tələbləri irəli sürdü? Ermənistanın bu apardığı cinayətdir, bu etdiyi işlər cinayətdir və bunda bir qarşılığı olmalıdır. Aksiya iştirakçıları Azərbaycan ərazisinə silah daşınmasına icazə verilməyəcəyi təşəbbüsü ilə çıxış etdilər. Aksiyadan son məlumatları ASTV Xəbərin Şuşa Xankəndi Laçın yolundan birbaşa bağlantısında öyrənəcəksiniz. Xersonun mərkəzinə raket zərbələri indirildi. 2 nəfər həlak oldu. Nikobul şəhəri isə qrad reaktiv yalim atəşi sistemlərindən və artilleriya qurğularından atəşə məruz qaldı. Müharibənin təfərrüatları ASTV Xəbərin Kiyevdən birbaşa bağlantısında. On aydır müharibə gedən, mütəmadi raket hücumlarına məruz qalan, insanları öldürülən Ukraynanın bəs mədəni həyatı necədir? Sənətçilər bu çətin vəziyyətə baxmayaraq şəhərin mədəni həyatını canlı tutmağa çalışırlar. Qanlı müharibənin davam etdiyi Kiyevin mədəni mühiti Ukrayna xalqının dilindən ASTV Xəbərdə. Fransada Macron hakimiyyətinin COVID-19 pandemiyası zamanı da konsaltinq firmaları ilə şübhəli əlaqələr üzə çıxır. Fransa Prezidenti Emmanuel Macronun Renesans Partiyasının ofisində axtarışlar aparıldı. Son vəziyyət Parisdən birbaşa bağlantıda şərh olunacaq. İndi isə ətraflı. Prezident İlham Əliyev bugün Türk Dövlətləri Təşkilatının baş katibi Kubanıçbek Ömüralıyevi qəbul edib. Prezident İlham Əliyev Kubanıçbek Ömüralıyevi Türk Dövlətləri Təşkilatının baş katibi seçilməsi münasibəti ilə təbrik etdi. Ona təşkilatın üz dövlətləri arasında qarşılıqlı fəaliyyətin daha da gücləndirilməsi istiqamətindəki işində uğurlar arzuladı və əminliyini bildirdi ki, o təşkilat çərçivəsində sıx əməkdaşlığın həyata keçirilməsində səylərini əsirgəməyəcək. Türk Dövlətləri Təşkilatının fəaliyyətinə toxunan Prezident İlham Əliyev beynəlxalq səviyyədə təşkilatın önəminin artdığını məmnunluqla qeyd etdi. Bunun üz və müşahidəçi dövlətlərin beynəlxalq nüfuzunun və iqtisadi potensialının artmasına xidmət etdiyini bildirdi. Bu baxımdan ötən ay Səmərqənddə keçirilən təşkilatın 9-cu zirvə görüşünün əhəmiyyətini vurğuladı. Dövlətimizin başçısı Kubanıçbek Ömüralıyevin Türk Dövlətləri Təşkilatının baş katibi kimi Azərbaycanlı həmkarları ilə sıx təmasda olacağına əminliyini bildirdi. Xoş sözlərə görə Prezident İlham Əliyevə minnətdarlığını ifadə edən qonaq təşkilatı yaradan dövlət sırasında ilk ölkə olaraq Azərbaycana səfər etməsindən məmnunluğunu bildirdi və
təşkilatın fəaliyyətinin güclənməsində ölkəmizin fəal rolunu xüsusi olaraq qeyd etdi. Türk Dövlətləri Təşkilatının baş katibi vurguladı ki, 44 günlük vətən müharibəsində Azərbaycanın qələbəsi və ərazilərimizin işğaldan azad edilməsi təkcə ölkəmiz üçün deyil, bütün Türk dünyası üçün böyük önəm daşıyır. Kubanışbek Ömralıyev üz dövlətlərin dil və mədəniyyət baxımından ümumi köklərə malik olduğunu qeyd edərək, əməkdaşlığın gücləndirilməsi istiqamətində səylərini əsirgəməyəcəyini bildirdi. Söhbət zamanı əlaqələrin perspektivləri ilə bağlı fikir mübadiləsi aparıldı. Tanrının evində ermənilərin şeytan əməli. ASTV Xəbər komandası təhlükənin astanasından qayıtdı. Şükürlər olsun ki, biz bu qapıdan keçmədik. Niyə keçmədik? Çünki ermənilər ərazini tərk edərkən burada piyada əleyhinə minalar qoyublar. Qədim Alban məbədlərinə qənim kəsilən hiləgər düşmən abidənin tarixini də saxtalaşdırıb. Azərbaycan televiziyası olaraq bütün təhlükəni gözə aldıq və bu unikal görüntüləri çəkə bildik. Minalanmış müqəddəs Yelisey məbədindən xüsusi görüntülər xüsusi reportajımızda. Azərbaycanın baş naziri Əli Əsədov Gürcüstanda rəsmi səfərdədir. Səfər çərçivəsində bir sıra görüşlər keçirilib, İqtisadi Əməkdaşlıq üzrə birgə hökumətlərarası komissiyanın 9-cu iclası olub. Nazir Əli Əsədovun həmkarı İrakli Qaribaşvili ilə təkbətək görüşündə iki ölkə arasında strateji tərəfdaşlıq münasibətlərinin inkişafından məmnunluq ifadə olundu. Görüşdən sonra İqtisadi Əməkdaşlıq üzrə birgə hökumətlərarası komissiyanın 9-cu iclası keçirildi. Baş nazir Əli Əsədov bildirdi ki, bu il Azərbaycan-Gürcüstan diplomatik münasibətlərinin qurulmasının 30 ili tamam olur. Bu illər ərzində ölkələrimiz arasında münasibətlər strateji tərəfdaşlıq səviyyəsinə yüksəlib. Son illər ticarət dövriyyəsi daha da artıb. Tərəflər qarşılıqlı investisiya qoyuluşunun artırılmasının vacibliyindən, Bakı-Tbilisi-Qars dəmir yolunun əhəmiyyətindən danışdılar. İclasın yekununda İqtisadi Əməkdaşlıq üzrə birgə hökumətlərarası komissiyanın 9-cu iclasının protokolu imzalandı. Müvafiq dövlət strukturlarının rəhbərləri kənd təsərrüfatı, ekologiya, kiçik və orta biznes sahələrində əməkdaşlığın inkişafına dair sazişlər imzaladılar. Baş nazir Əli Əsədovun Gürcüstan prezidenti Salome Zurabişvili ilə görüşündə də nəqliyyat və enerji layihələrinin əhəmiyyəti vurğulandı. Əməkdaşlığın perspektivləri barədə fikir mübadiləsi aparıldı. Növbəti görüş isə Gürcüstan parlamentinin sədri Şalva Papuaşvili ilə oldu. Baş nazir Əli Əsədovun Gürcüstan parlamentinin sədri ilə görüşündə iki ölkə arasındakı münasibətlərin inkişafında parlamentlərin rolundan danışıldı. Həmçinin parlamentlər arası dostluq qruplarının sıx əməkdaşlığının vacibliyi vurğulandı. Sabir Bilalov, Emin Qəhrəmanzadə, AzTV Xəbər. Ordumuzun mövqələri atəşə tutulub. Ötən gün saat 17:50-dən saat 22:45-ədək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Kəlbəcərin Yerlicə, Zəylik, Laçının Əhmədli yaşayış məntəqələri istiqamətlərindəki mövqələrimizə fasilələrlə atəş açıb. Bugün saat 8:15-də Rusiya sülhməramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri ordumuzun Xocavənd istiqamətindəki mövqələrini də atıcı silahlardan atəşə tutub bölmələrimiz adekvat cavab tədbirləri görüb. Müdafiə Nazirliyinin təşkilatçılığı ilə bir qrup media nümayəndəsi Kəlbəcərə ötən gün mina partlayışları baş verən əraziyə gedib təfərrüatlar əməkdaşımız Nuray Mustafanın reportajındadır. Kəlbəcərin Çıraq kəndində ötən gün mina partlayışı nəticəsində 8 nəfər müxtəlif dərəcəli xəsarət alıb, onlardan biri şəhid olub. Hazırda biz elə həmin əraziyə bir neçə dəqiqə sonra məhz partlayışın baş verdiyi əraziyə qalxacaq. Ərazidə çox sayda minanın bastırılması təhlükəsi nəzərə alınaraq ilk olaraq Anamanın əməkdaşları hadisə yerinə baxış keçirdilər. Partlayış kraterindən bu qəlpələr aşkar olundu. Aparılan araşdırmalar nəticəsində məlum oldu ki, hadisə TM-62 tank əleyhinə minanın partlaması nəticəsində baş verib. Partlayış kraterindən dəlillər götürüldü. İlkin ehtimala görə götürülən dəlillər TM-62 M tipli tank əleyhinə minanın partlamasına oxşuyor. Qeyd eləmək istəyirəm ki, TM-62 M tipli mina təzyiqli işə düşür və tərkibində 7,5 kg partlayıcı maddə var. Müzik
Məlumata görə ərazi uzun müddətli istifadə olunmur. Çıraq kəndində Məmmədçəvi kəndi istiqamətində mina partlayış səsi müşahidə olunmuşdu. Yaxınlıqdakı bölmə tərəfindən qrup təyin olmuş və qrup əraziyə ilkin yardım üçün getmişdi. İlkin yardım üçün gələn qrup ərazidə bir şirkətə məxsus traktor minaya düşdüyü müşahidə eləmişdi. Minaya düşən traktorda olan iki mülkü şəxsə yardım göstərilmiş və ərazidən təxliyə olunarkən ikinci mina partlayışı olmuşdu. Gəncə şəhər bir saylı xəstəxanada müalicə alan yaralıların vəziyyəti isə normaldır. Aparılan müayinələr nəticəsində məlum oldu ki, Əliyev Sadir Heydəroğlu daban və incik sümüyünün açıq sınığı diaqnozu ilə xəstəxanamıza daxil olubdur. Aparılan müayinələrin nəticəsində vətəndaşı travmatologiya şöbəsinə yerləşdirdik. Eyni zamanda Pənahov Rodik baldır sümüyünün açıq sınığı diaqnozu ilə o da xəstəxanamızın travmatologiya şöbəsinə yerləşdirildi. Digər 1975-ci il təvəllüdlü Allah Verdiyev Siyasət isə hər iki daban sümüyünün qəlpəli qapalı sınığı diaqnozu ilə şəhərimizin özəl xəstəxanalarından birinə təxliyə olunubdur. Traktorda idim. Bir xeyli getdik biz. Sonra saxladım yəni düşdüm yerə. Sonra bir hadisədən düşmüşəm aşağı bir 2 metri bu gedib bir de. Büyük gördüm ki, ben şey demişim, yıkılmışım. İşimiz orada, yani Uşkaya kabil vermeliydi. Oranı göstermişler. Biz material için Kəlbəcərə getdik, traktor kalktı bir nəfərdən yuxarı. Sonra bize zəng geldi ki, traktor minaya düşüb. Yani biz de demək olar çatırdı o şey, hadisi yerine. Gördük, hərbçilər kömək eləyir. Biz de kalkıp oraya yük maşının arxasına koyup yaralıları düşürmək istəyəndə yük maşında düşdü minaya. Şəhid olan baş gizir Zöhrab Hümbətov Tovuz rayonunun aşağı Quşçu kəndinin qəbristanlığında dəfn edilib. Vida mərasimində şəhidin yaxınları, hərbiçi yoldaşları, rayon ictimaiyyətinin nümayəndələri iştirak ediblər. 21 ildir Azərbaycan ordusunda xidmət edən Zöhrab Hümbətov 2020-ci ilin iyulunda Tovuz istiqamətində düşmən təxribatının qarşısına alınmasında, sonra isə 44 günlük vətən müharibəsində iştirak edib. Ailəlidir, 3 övladı vardı. Tüm şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə uzun ömür can sağlığı versin, analarımıza da səbir versin. Sağ olun, xalqımız, Azərbaycan xalqı, çox sağ olun, şəhid hamının şəhididir, Azərbaycanın şəhididir. Hesablamalara görə dünyada hər il təxminən 10 min insan minaların qurbanı olur və ya müxtəlif dərəcəli xəsarətlər alır. Təəssüf ki, Azərbaycan da mina probleminden əziyyət çəkən ölkələr sırasındadır. Vətən müharibəsindən sonra ümumilikdə 276 nəfər minaya düşüb. Onlardan 123-ü mülki şəxs, 153-ü isə hərbi qulluqçudur. Mina partlaması nəticəsində 45 nəfər həlak olub. Onlardan 35-i mülki şəxs, 10-u hərbi qulluqçudur. 88 nəfər mülki şəxs, 143 hərbi qulluqçu isə müxtəlif dərəcəli xəsarətlər alıb. Nuray Mustafa, Sədaqət Süleyman, Zaur Bayramov, AzTV Xəbər. Ermənistan mina təxribatını imkan tapdıqları hər an aparırlar. Hətta tarixi abidələrin ətrafında da. Təsəvvür edin ki, Alban memarlığının yadigarı sayılan Müqəddəs Yelisey kilisəsində çəkiliş aparan əməkdaşımız Elnur Tofiq bir qədər ehtiyatlı davranmasaydı əgər minanın qurbanı ola bilərdi. İndi izləyəcəyimiz süjetdə siz bunun şahidi olacaqsınız. Müqəddəs Yelisey məbədinə aparan yol. Bura Suqovşan qəsəbəsinin yaxınlığındadır. Açığı, bələdçimiz məsafəni deyəndə sevinmişdi, amma irəlilədikcə çətin coğrafi şərait yolumuzu uzatdı. El dilində desək, qatır getsə dırnaq, quş uçsa qanat salar ərazilərdən keçib ünvana çatdıq. Suqovşan qəsəbəsindən təxminən 5 kilometrə yaxın məsafəni yolsuzluq şəraitində avtomobilə gəldik. Daha sonra 3 kilometr bax bu cür cığırlarla, qayalı, kollu yollarla gəlib çatmışıq. Nəhayət ki, bizdən sağda Müqəddəs Yelisey kilsəsi artıq görünür. Məbədin yerləşdiyi təpənin ətrafı sıldırım qayalar və sıx meşəliklərlə əhatə olunur. Bura iki istiqamətdən, şimal və qərb qapılarından giriş mümkündür. Müqəddəs Yelisey məbədi ümumilikdə qala şəkilli bir kompleksdir. Bax, bura qalanın giriş qapısıdır. Qapının hər iki tərəfində bu cür
daşlar var ki, həmin zaman burada qalanın növbəsini çəkən keşikçilər oturub və diqqət edirsinizsə, hər keşikçinin oturduğu yerdən yuxarıda isə bu cür yuvalar var. Alban yadigarı unikal memarlıq üslubuna malikdir. Bəzi mənbələrdə məbədin 1264-cü ildə köhnə kilsənin qalıqları üzərində inşa olunduğu bildirilir. Ümumiyyətlə, mənbələrdə bildirilir ki, Qafqaz Albaniyasında xristiyanlığı yayan Yelisey həlak olduqdan sonra onun cəsədinin bir hissəsi elə burada, bu məbəddə torpağa tapşırılıb. Elə bundan sonra da məbəd müqəddəs Yelisey məbəd adlanıb. Məbədin divarlarında erməni saxtakarlığının izləri aşkar sezilir. Məbəd kompleksdə əsas bina ilə yanaşı çoxlu sayda bu cür əlavə tikililər də var və bu tikililərin dəqiq olaraq hansı tarixdə inşa olunduğunu mən sizə deyə bilməyəcəm, amma sizə dəqiq deyə biləcəyim bəzi məqamlar var. Bu tikililərin üzərində gördüyünüz o 1, 2, bax, 3, 4 bu daşlar sonradan binaya montaj olunub və kənardan da yamaq kimi görsənir. Ermənilər məbədi təkcə saxtalaşdırmağa çalışmayıblar, həm də buranı ziyarətə gələcək insanlara qarşı məkirli plan işlədiblər. Bir az diqqətsiz olsaydıq, düşmənin bastırdığı minaların qurbanına çevriləcəkdik. Bura məbədin qərb giriş qapısıdır. Şükürlər olsun ki, biz bu qapıdan keçmədik. Niyə keçmədik? Çünki ermənilər ərazini tərk edərkən burada piyada əleyhinə minalar qoyublar. Və çox şükürlər olsun ki, bu minaları tez aşkarladıq. Təsəvvür eləyin, qərb giriş qapısından, məbədin qərb giriş qapısından 2 ədəd piyada əleyhinə mina açıq aşkar şəkildə görsənir. Bu da məqsədli şəkildə qoyulub bura. Tarixi abidələrimiz dağıdılmaqla yanaşı ermənilər ərazini tərk edərkən burada bu cür təhlükələr də qoyub gediblər. Bundan sonra binaların içərisinə girməyə ehtiyat etdik. Tarixi abidələrin daş kitabələrini görmək və çəkmək planımız da reallaşmadı. Təhlükəsizlik baxımından binanın içərisinə girə bilməsək də çöldən bəzi şeyləri sizə göstərmək istəyirik. Əslində, işğal dönəmində ermənilər Alban mədəni irsinə aid olan bu cür nümunələrə çoxlu sayda müdaxilələr ediblər və onu özününküləşdirmək istəyiblər. Bunun da bir nümunəsi ilə qarşımızdadır. Məbədin girişində olan daş kitabə artıq yoxdur və işğal dönəmində onu dəyişiblər və yerinə fərqli xaçqarları əks etdirən daşlar qoyublar. Bunun da dəyişdirilməsinin sübutu odur ki, bu xaçqarları əks etdirən daşlar binanın əsas daşlarından tamamilə fərqlənir. Əslində, manastırın ümumi görünüşü hansı memarlıq məktəbinə aid olduğunu açıq-aşkar təsdiqləyir. Düşmə saxtakarlığı, reallığı dəyişə bilməz. İşğal dönəmində ermənilər bu tarixi abidəni özünküləşdirməklə yanaşı, həm də bu abidəyə ciddi şəkildə ziyan vurublar. Bax, gördüyünüz bu ərazidən daşlar çıxarılıb və bura özlərinin qırqarayanlığı əks etdirən xaçqar, üzərində xaçqar olan daş yerləşdirilib və bu daş burayla paralel olaraq binanın digər tərəfində də var. Bütün dinlərdə məbədlər bir məqsəd üçün inşa olunur. Yaradana ibadət edib, günahlardan, fitnə fəsaddan uzaq olmaq. Amma ermənilər Tanrı evində belə məkirlərindən əl çəkmirlər. Azərbaycan televiziyası olaraq bütün təhlükəni gözə aldıq və bu unikal görüntüləri çəkə bildik. Şükürlər olsun ki, bütün torpaqlarımızla yanaşı, işğal altında olan tarixi abidələrimiz də artıq azaddır. Baxmayaraq ki, onların bir hissəsi dağıdılıb, bəzilərinə müdaxilələr olunub, amma inşallah bütün torpaqlarımızla yanaşı bu cür tarixi abidələrimiz də yenidən həyat qazanacaq. Elnur Tofiq, Elmin İsfəndiyarov, Günel Habirqızı, Cavid İsmail, ASTV Xəbər. Bakı-Quba yolunda mikroavtobusla tır toqquşdu. Yol nəqliyyat hadisəsində 6 nəfər həlak oldu. Digər bir qəzada isə 2 nəfər həyatını itirdi. Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdirildiyi ərazilərimizdəki sərvətlərimizin talan olunmağı əleyhinə etirazlar 4 gündən çoxdur davam edir. Bu müddət ərzində əməkdaşlarımız da hadisə yerində olub. İndi onların hazırladığı reportajı təqdim edirik.
Laçın-Xan kəndi yolunun Şuşadan keçən hissəsində dekabrın 12-sində başlayan aksiyalar davam edir. Aksiyaya qoşulanların sayı gündən günə artır. Bugünkü aksiyada ölkəmizin ali təhsil ocaqlarının əməkdaşları da iştirak edirdilər. Burada həm Azərbaycan dilində, həm İngiliz dilində, həm Rus dilində burada bizim ekofəallarımız şuarlar səsləndirirlər. Bizim təbii sərvətlərimizə ekofəallarımız gedə bilmir. Ekoloji mütəxəssislərimiz təbii sərvət yataqlarına ekoloji monitor keçirməyə gedə bilmirlər. İndi biz məsələ qaldırmışıq ki, beynəlxalq arbitraja belə burada işləyən o xarici şirkətdən haqqımızı tələb edirik. Hindistandan şirkətlər idi, Kanadadan şirkətlər idi. Qanunsuz istismara qarşı ekofəalların etirazları axşam saatlarında da davam etdi. Ekoloji cinayətə son! Ekoloji cinayətə son! Azərbaycan! Azərbaycan! Ekoaktivistlərin artıq 4-cü gün ki, bu ərazidə Şuşa Xankəndi, Şuşa Laçın yolu üzərində yerləşən Rus sülhməramlı kontingentinin müvəqqəti nəzarəti altında olan postun qarşısındadırlar. Soyuq demədən, gecə, gündüz demədən ərazidən bir addım belə yaxınlaşmırlar. Onların əsas məqsədi bizim öz suveren torpaqlarımızda, öz Qarabağımızda təbii sərvətlərimizin talanmasının və istismarının qarşısının alınmasıdır. Geologiya fakültəsi müəllimi olaraq uzun illərdir Ermənistan tərəfindən Azərbaycan faydalı qazı yataqlarının istismarı, qanunsuz istismarı və ekoloji terroru davam edir və biz buna dur deməyə gəldik. Bizimki sivil aksiyadır. Çünki bizim yəni ekokönüllülər olaraq həm tələbələrimiz də bizə müraciət elədilər ki, yəni biz bu təbiətin qorunmasında bu iştirak eləmək istəyirik. Yəni universitet rəhbərliyinə müraciət elədik. Yəni onlar təşkil edirlər ki, biz də bu aksiyaya qoşulaq. Nümayişçilər tələbləri yerinə yetirilməyənə dək aksiyaların davam edəcəyini bir daha vurguladılar. Ruslan Həsənov, Rauf Məmmədov, Elşad Heydərov, Zaur Dadaşov, Rüstəm Mikəlzadə, Ceyhun Vaqifoğlu, ATV Xəbər. Hörmətli tamaşaçılar, indi biz Şuşaya əməkdaşımız Ruslan Həsənova bağlanırıq. Ruslan, axşamınız xeyir olsun, sizi salamlayırıq. Şüarları da eşidirik. Bu hava necədir, vəziyyət necədir Ruslan? Azərbaycan ayaqdır, sərvətinə dayaqdır. Axşamınız xeyir mümtazı. Gördüyünüz kimi burada şüarlar səsləndirilir. Elə dayanmadan artıq 4 gündür ki, ekoloji fəallar və onlara qoşulan qeyri hökumət təşkilatlarının təmsilçiləri və ictimaiyyət nümayəndələri burada artıq günlərdir ki, burada dayanıblar və bu şüarları səsləndirməkdə davam edir və onların əsas tələbi ondan ibarətdir ki, Azərbaycanın ekofəalları, vətəndaş cəmiyyəti nümayəndələri, xüsusilə dövlət qurumları nəinki Ağdərədəki mədənlərdə Rusiya sülhməramlarının müvəqqəti nəzarətində olan bütün ərazilərdəki mədənlərdə vəziyyəti yerində öyrənmək imkanına malik olmalıdırlar. Bunu tələb edirlər və bildirirlər ki, bura bizim öz evimizdə, sərbəst giriş-çıxış imkanımız olmalıdır və qeyd edirlər ki, Rusiya sülhməramlarından əsas istəyimiz məhz buna tam şəraitin yaradılmasıdır ki, bizim mütəxəssislərimiz ərazidə monitoring həyata keçirə bilsinlər. Elə hazırda da siz onların bu şüarlarını eşidirsiniz. Şərhsiz operatorumuz Elşad Heydərov həmin onu sizə təqdim edir. Ekoloji terrorə son! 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 Və burada şüarlar da dəyişir tez-tez. Mən istəyərdim ki, iştirakçılardan birinin tələbləri ilə tanış olaq. Tələbiniz nədən ibarətdir? Biz buraya ekoloji... Əvvəllə özünüzü təqdim edin. Mən Rızazadə Murad. Biz buraya ekoloji terrorla bağlı etirazlarımızı səsləndirmək üçün toplaşmışıq. Yəni, tələblərimiz nəzərə alınmayana qədər ekoloji şüarlarımız davam edəcək. Burada ekoloji terrorla bağlı, həmçinin
Ekoloji terrorla bağlı şuarlar aksiyada 4 gündür ki artık səsləndirilir. Aksiyada 4 gündür ki artık... Ekoloji 4 gündür ki artık səsləndirilir. Burada... burada Azərbaycan xalqı oyaqdır, sərvətinə dayaqdır. Ekoloji terrora son kimi şuarlar səsləndirilir. Biz də bu şuarları davamlı şəkildə səsləndiririk. Həmçinin aksiyamızda olan insanlar qarşı tərəfə öz şuarlarını sivil qaydada irəli sürürlər. Burada həmçinin aksiyamızda, tibbi məntəqəmizdə vardır. Lakin tibbi məntəqəmizdə vardır. Lakin çox müraciət lazım olarkən, yəni müraciət edirsə əlbəttə ki, iştirakçılar üçün hər cür burada şərait yaradılıb. Qida, su ehtiyaclarınızı təmin edirsiniz. Bəli, Mümtaz, baxın biz birbaşa olaraq Xankəndi Laçın yolunda artıq 4 gündür ki, davam edən bu aksiyadan son görüntüləri sizə təqdim edirik və bugünə kimi də artıq məlumatlısınız ki, buradakı iştirakçıların bu aksiyası heç bir siyasi mahiyyət kəsb eləmir, heç bir siyasi əhəmiyyət daşımır və buradan bütün dünyaya bir sülh mesajı ötürüldü. 44 günlük vətən müharibəsinin rəmzi olaraq 44 göyərçin buradan havaya qaldırıldı. Təbii ki, buradakı insanlar onu da qeyd edirlər ki, biz Xankəndidə yaşayan ermənilərə də səslənirik ki, bu təbiət bizim hamımızındır və ekologiyanı biz birlikdə talançılardan xilas etməliyik. Çünki orada olan təbii sərvətlərimiz məhz bu Xankəndi Laçın yoluyla sərvətlərimiz talan olunur, daşınır. Burada müxtəlif şirkətlərin adı hallanır. Rusiyadan şirkətlər vurğulanır. Fransız şirkətlərinin adı hallanır və qeyd olunur ki, burada İranlı işçilər də çalışır. Buna görə də deyir, bura bizim evimizdir, bu sərvətlər bizim gələcəyimizindir və buna görə də biz sərvətlərimizin talan olunmasına göz yuma bilmərik. Əlavə sualınız varmı, Mümtaz? Çox sağ olun Ruslan. Xeyri, əlavə sual yoxdur. Təşəkkür edirik. Orada çalışan media nümayəndələrinə də uğurlar arzulayırıq. Davam edir, hörmətli tamaşaçılar. Bu ay ərzində Ermənistan Xarici İşlər Nazirinin rəhbərliyi ilə görüşün keçirilməyi planlaşdırılır. Bu barədə Xarici İşlər Naziri Ceyhun Bayramov Laçın yolunda yaranan son vəziyyətlə əlaqədar ölkəmizdə akreditə olunan diplomatik korpus və hərbi ateşələr üçün keçirilən brifinqdə açıqlama verib. Nazir media nümayəndələrinin suallarını da cavablandırıb. Ermənistan tərəfi Azərbaycanın keçirdiyi dinc aksiya ilə bağlı dəfələrlə əsası olmayan xəbərlər paylaşır, qara yaxma, şər, böhtan kampaniyalarını əl atır. Şuşa-Xankəndi yolunun bağlanmasının humanitar böhrana səbəb olması ilə bağlı iddialar həqiqətə uyğun deyil. Azərbaycan xalqı haqlı olaraq ərazidə təbii sərvətlərin talan edilməsinə qarşı etirazını bildirir. Nazir qeyd edib ki, Azərbaycan ilk gündən iki ölkə arasında sülh sazişinin bağlanmasında maraqlı olub. Bu məqsədlə dekabr ayı ərzində Ermənistan Xarişlər Nazirliyinin rəhbəri ilə görüşün keçirilməsi də planlaşdırılır. Azərbaycan tərəfi ümumilikdə hər zaman istənilən formatda görüşlərin keçirilməsini hər zaman dəstəkləyib. Biz hesab edirik ki, hətta bu görüşdə deyək ki, böyük nailiyyət olmasa belə görüşün keçirilməsi, orada bəzi hallarda deyək ki, açıq mövzuların birbaşa danışılması nə qədər olmasa biz bunu müsbət hal kimi qəbul edirik. Təbii ki, yaxşı olardı ki, qarşı tərəf buna eyni məsuliyyətlə yanaşsın. Rusiya sülh məramlarının müvəqqəti nəzarəti altında olan ərazilərdə təbii qazın Azərbaycan tərəfindən kəsilməsi ilə bağlı da son dövrlər erməni mətbuatında qara yaxma xəbərləri paylaşılırdı. Bununla bağlı Xarici İşlər Naziri Ceyhun Bayramov jurnalistlərə açıqlamasında bildirir ki, bu dezinformasiyadır. Ermənistan bu yolla heç nəyə nail ola bilməz. Azərbaycan tərəfinin mövqeyi konstruktiv və ədalətlidir. Etnik ermənilərin Azərbaycan qanunları çərçivəsində bu ərazilərdə yaşamaq haqları var və Azərbaycan dövləti bunu tanıyır. Kənardan gəlmiş bir şəxsin Azərbaycan ərazilərində yaşayan etnik ermənilərə müraciət etmək haqqı yoxdur. Ceyhun Bayramov belə deyib. Azərbaycanın qanunları çərçivəsində, Azərbaycanın suverenliyinə hörmət edilməsi çərçivəsində bütün məsələlər həll edilməlidir, həll oluna bilər və həll olunacaq. Provokasiyaların edilməsində arxasında duran insanlar var, qüvvələr var. Hansılar ki, bunda maraqlı deyillər və belə olan tərəfdə, yəni bu məhz Azərbaycan tərəfi deyil, qarşı tərəfə çağırışlar edilməlidir, ciddi xəbərdarlıqlar edilməlidir ki, provokasiyalara əl atmasınlar və provokasiyalar yolu ilə heç nəyə nail ola bilməyəcəklər. Nazir bildirib ki, münaqişələrin həlli yolu yalnız sülhün və ədalətin carçısı olan Azərbaycanın çağırışlarına qulaq vermək və onun günü gündən Cənubi Qafqazda artan nüfuzunu tanımaqdır. Niftullah Məmmədli, Qəhrəman Məmmədov, ASTV Xəbər.
QHT dövlət münasibətlərlə danışacağıq, hörmətli tamaşaçılar. Zamanla bu sektordan bir çox dünya gücləri Azərbaycana daxil olmağa çalışıb. Məsələn, Soros bu siyahıda liderlərdəndir. Ancaq qeyri-hökumət təşkilatları sektorunda da aparılan islahatlar artıq bəhrəsini verir. Media və QHT sektoru sürətlə milliləşir və vətəndaş cəmiyyətinin inkişafında real addımlar atılır. Əməkdaşımız Jalə Mütəllimovanın bu mövzuda şərhi var, izləyək. Vətəndaş cəmiyyətinin formalaşması, dövlət maraqlarının vətəndaşa ötürülməsi, milli maraqların qorunması, dövlət-vətəndaş münasibətlərinin tənzimlənməsi işində qeyri-hökumət təşkilatları mühüm vasitədir. Zamanla Azərbaycanda bu sektora sahiblənmək və ya bu sahədən fərdi maraqlar üçün yararlanmaq istəyənlər çox oldu. Yerli və xarici siyasət adamlarının geniş siyahısını da hazırlamaq mümkündür. Ancaq onların əksəriyyətinin ideoloji işdən uzaqlaşdırılmasından sonra yaranan mənzərə geniş islahatlar və sektorun milliləşməsi üçün zəmin yaratdı. QHT sektorunda ciddi islahatlar paketinə xarici donorların maliyyə axınının qarşısının birmənalı alınması da daxil edildi. Bu islahatlar özünü vətən müharibəsi və ondan sonraki dönəmdə ciddi şəkildə göstərdi. Azərbaycanın haqq səsinin beynəlxalq təşkilatlara daşınması işində bu xüsusilə hiss olunurdu. Azərbaycan qeyri-hökumət təşkilatları ilə Azərbaycan dövləti arasında bir vəhdət var, bir birlik var. Düşünürəm və buradan da digər qeyri-hökumət təşkilatlarına səslənirəm ki, bu mövzularda aktiv olmaq lazımdır. Qeyri-hökumət təşkilatları olaraq dövlətimizə sahib çıxmalıyıq, öz ərazilərimizə sahib çıxıb dövlətimizi qorumalıyıq. Diqqət edilsə, 44 günlük vətən savaşının başlanmasına az zaman qalmış QHT sektorunda əsaslı islahatlar aparıldı. Çünki bu sahənin qısa zaman ərzində milliləşməsi, vətəndaşlarla işləməsi, milli maraqları aşılaması mühüm şərt idi. Ümumiyyətlə bilirsiniz ki, Azərbaycanda hər sahədə islahat aparılır və qeyri-hökumət təşkilatları da bu islahatdan yan keçməyib. Həqiqətən də biz son illər Azərbaycan cəmiyyətinin, dövlətinin dayağı rolunda həm də qeyri-hökumət təşkilatlarını görürük ki, qeyri-hökumət təşkilatları hər zaman dövlətçiliyi mövqeyindən çıxış eləyir, Azərbaycan dövlətinin yanındadır həssas mövzularda. İndi vəziyyət belədir. Ölkənin QHT sektoru dövlətin milli maraqlarının müdafiəsindədir. Ölkənin milli mediası bu maraqları və real vəziyyəti tərəfsiz işıqlandırır və dünya ictimaiyyətinə təqdim edir. Bu vəziyyət artıq rəsmi İrəvanda qıcıq yaradır. İndi Azərbaycanın QHT sektorunun başlatdığı ekoterora son aksiyasına Xankəndindən və Ermənistandan dövlət rəsmiləri səviyyəsində reaksiyalar var. Bu isə bəllidir ki, sektorda lazımi məqamda islahat aparıldı. Odur ki, artıq görülən işlər, necə deyərlər, hədəfə dəyir. Jalə Mütəllimova, Ruslan Həsənov, Elşad Heydərov, Əfsanə Mehdiyeva, Aztəvə Xəbər. On aydır müharibə gedən, mütəmadi raket hücumlarına məruz qalan, insanları öldürülən Ukraynanın bəs mədəni həyatı necədir? Sənətçilər bu çətin vəziyyətə baxmayaraq şəhərin mədəni həyatını canlı tutmağa çalışırlar. Qanlı müharibənin davam etdiyi Kiyevin mədəni mühiti Ukrayna xalqının dilindən ATV Xəbərdə. Yol nəqliyyat hadisələri nəticəsində hər il dünyada 50 milyon insan xəsarət alır ki, onlardan da 1,3 milyonu həyatını itirir. Hər il 25 yaşa dək 400 min gənc yol nəqliyyat qəzaları zamanı həlak olur. Bu da gündə təxminən 1000 nəfər deməkdir. Və bu statistikanı biz təsadüfən səsləndirmədik. Təkcə bugün Bakı-Quba yolunda 6 nəfərin ölümü ilə nəticələnən ağır nəqliyyat hadisəsi baş verib. Qaradağ və Sumqayıt ərazilərində də avtoqəzalar ölümə səbəb olub. Sürətin aşılması, sərxoş halda nəqliyyat vasitəsinin idarə edilməsi, diqqətsizlik və səhlənkarlıq. Avtomobil idarə edərkən bu kimi hallar yol nəqliyyat hadisələri ilə nəticələnir. Araşdırmalar göstərir ki, qəzaların 37% məhz sürət həddinin aşılması səbəbindən baş verir. Mənzil başına tez çatmaq üçün təhlükəli manevrlar edən sürücülər unudurlar ki, bununla da həm özlərinin, həm də başqalarının həyatlarını təhlükəyə atırlar. Elə bugün ölkə yollarında baş verən qəzalar kimi. Bakı-Quba yolunda baş verən qəzada 6 nəfər həlak oldu. Kiminsə ani diqqətsizliyi ya da məsuliyyətsizliyi yüzündən 6 ailənin ocağı söndü. Ağır yol nəqliyyat hadisəsi durduğumuz bu ərazidə baş verib. Bakı-Quba istiqamətində hərəkət edən Mercedes markalı mikroavtobus, gördüyünüz bu yük avtomobili ilə toquşub.
Mercedes markalı avtomobili sürücüsü Nəsimi Qubadbəyli, eləcə də onun idarə etdiyi avtomobildə olan 5 nəfər sərnişin, 1976-cı il təvəllüdlü Məmmədov Kamran Məmməd Şahoğlu, 1980-ci il təvəllüdlü Musayev Vüqar Tərxanoğlu, 1982-ci il təvəllüdlü Əhmədov Elməddin Osmanoğlu, 1979-cu il təvəllüdlü Balakişiyev Akif Yusufoğlu hadisə yerində həyatlarını itirib. Həlak olan bir nəfər sərnişinin şəxsiyyətinin müəyyən edilməsi istiqamətində zəruri tədbirlər görülür. Bugün Bakının Qaradağ rayonunda da ölümlə nəticələnən qəza baş verib. Yenə diqqətsizlik və yüksək sürət canlar alıb. VAZ 2107 markalı avtomobil idarə edən sürücü yüksək sürətlə MAN markalı yük maşınına çırpılıb. Hadisə nəticəsində 2 nəfər həlak olub, 2 nəfər isə yaralanıb. Proqnozlara görə 2030-cu ilədə yol nəqliyyat qəzaları nəticəsində baş verən travmalar ölüm səbəbinə görə 5-ci yerdə qərarlaşacaq və hər il 2,4 milyon insanın həyatına son qoyacaq. Odur ki, hər birimiz istər sürücü, istər piyada, istərsə də sərnişin olaraq məsuliyyətimizi dərk etməliyik. Aşən Cimşudova, Elnur Teymurov, Elçin Qurbanov, ASTV Xəbər. Brüsseldə keçirilən Avropa İttifaqının sammitində əsas müzakirə mövzularından biri Ukraynadır. Volodymyr Zelenski sammitə video bağlantı vasitəsilə müraciət edib. Yeri gəlmişkən daha bir yüksək qurum Qolodomoru genosid kimi tanıyıb. Avropa parlamenti Qolodomoru Ukrayna xalqının soyqırımı kimi tanıyıb. 507 deputat müvafiq qətnamənin lehinə, 12-si əleyhinə səs verib. Analoji qərar buna qədər bir sıra ölkələr tərəfindən qəbul edilib. Belə ki, noyabrın 30-unda Almanya Bundestangı da müvafiq qətnaməyə səs vermişdi. Qolodomor uzun müddətdir Ukrayna və Rusiya arasında böyük mübahisə mövzusudur. Yosif Stalin hakimiyyəti illərində SSRİ-də kənd təsərrüfatının zorla kollektivləşdirilməsi nəticəsində 1932-33-cü illərdə Ukraynada milyonlarla insan kütləvaclığın qurbanı olub. Moskva, Kiyevin yalnız Ukraynalıların kütləvaclığın qurbanı olması fikrini rədd edir və iddia edir ki, Mərkəzi Asiya və Rusiyada da milyonlarla insan aclıqdan əziyyət çəkib. Ukrayna prezidenti Volodymyr Zelenski Avropa parlamentinin qərarını alqışlayıb. Yeri gəlmişkən, Volodymyr Zelenski Avropa İttifaqı Şurasının sammitində müraciətində qarşıdakı 6 ayın Rusiya ilə qarşı durmada həlledici olacağını bildirib. Zelenski növbəti yarım ildə diqqət yetirilməli olan 5 aspekti qeyd edib. O bildirib ki, bu Rusiyanın enerji teroruna son qoyulması, Ukraynanın qışda dayanıqlılığı, müdafiəyə dəstək, diplomatiya və Ukraynanın Avropa İttifaqına üzvlük məsələləridir. Zelenski bütün bunların həyata keçirəcəyinə ümid etdiyini vurğulayıb. Çünki Ukrayna və Avropa birlikdə olanda mümkünsüz heç nə yoxdur. Biz istənilən terora qalib gələcəyik, müştərək tapşırıqlarımızın hər birini həyata keçirəcəyik, deyə Ukrayna lideri bildirir. Xavər Əliyeva, Sədaqət Süleyman, ASTV Xəbər. On aydır müharibə gedən, mütəmadi raket hücumlarına məruz qalan, insanları öldürülən Ukraynanın bəs mədəni həyatı necədir? Sənətçilər bu çətin vəziyyətə baxmayaraq şəhərin mədəni həyatını canlı tutmağa çalışırlar. Qanlı müharibənin davam etdiyi Kiyevin mədəni mühiti Ukrayna xalqının dilindən ASTV Xəbərdə. Xerson və Kiyev yenidən Rusiya qoşunlarının hücumuna məruz qalıb. Cəbhədə də vəziyyətin gərgin olduğu bildirilir. İndi Kiyevə bağlanırıq. Son məlumatları xüsusi müxbirimiz Amal Alışarıdan öyrənəcəyik. Amal, axşamınız xeyir, sizi salamlayırıq və məlumatları sizdən eşidək. Salam Mümtaz. Kiyevdən başlayaq. Dünənki hava hücumlarından sonra vilayətdə hərbi vəziyyət nəzarət altındadır. Nisbi sakitlikdir paytaxtda. Bir nömrəli problem elektrik çatışmazlığıdır. Stansiyalarda təmir bərpa işləri fasiləsiz aparılır. Dünənki hava hücumlarından sonra mülki infrastrukturda qismən dağıntılar var, amma tələfat olmadı. Cəbhədəki təmas xətlərində isə hərbi əməliyyatlar davam etdirilir. Bugün Silahlı Qüvvələrin Operativ İdarəetmə Mərkəzinin direktoru General Aleksey Hromov ictimaiyyət qarşısına çıxdı, sualları cavablandırdı. Hromov dedi, Rusiya ordusu Kiyev
Sumi, Çernigov, Xarkov ve Xersondaki fiyaskodan sonra Donbas'ta döyüş taktikasını değişmeye çalışır. Rusya devleti Donetsk ve Lugansk vilayetlerinin işgalini tamamlamak niyetindedir. Bu sebepten bütün gücünü Donbas'ta seferber edip, ama döyüş üstünlüğü Ukrayna'nın tarafındadır. Bu bakımdan keşfiyatın sızdırdığı məlumatlara göre yeni ildən Rusya növbəti dalga səfərbərliyə hazırlaşır. Bəs Ukraynada səfərbərlik nə durumdadır? Sualına general dedi, hələ ki Ukraynada ümumi səfərbərliyə ehtiyac görülmür. Yeni il bayramında müvəqqəti ateşkəsə dair spekulasiyalar dolaşırdı. General buna da aydınlıq gətirdi. Hromov bir daha vurguladı ki, torpaqlar işğaldan azad edilənə dək ateşkəs ümumiyyətlə olmayacaq. Şimal cəbhəsindən də danışıldı. Alexey Hromovun məlumatına görə Rusiya böyük ehtimal Belarusdan da fiziki dəstək istəyəcək. Belarus isə müstəqil qərar vermək inisiyativinə sahib bir dövlət olmadığı üçün şimal cəbhəsindən də hücuma hazır olmaq lazımdır, dedi general. Cənub cəbhə xəttindən də məlumatlar var. Komandanlığın verdiyi son bilgilərə əsasən Rusiya artilleriyası müntəzəm olaraq Xerson və Zaporojyadakı mövqeləri atəşə tutur. Bu bölgələrdən Rusiya hərbi birliklərinin Melitopol, Kırım və Kaxovkadakı mövqelərinə adekvat artilleriya cavabları verilir. Mümtaz. Teşekkür ederiz. Ama etraflı məlumat için çok sağ olun. Hörmətli tamaşaçılar, 10 aydır müharibə gedən, mütəmadi raket, dron hücumlarına məruz qalan, dağıdılan, insanları öldürülən Ukraynanın bəs mədəni həyatı necədir? Qanlı müharibə, hücumlar onu da öldürə, yaxud yaralaya bilibmi? Xeyr. Paytaxt Kiyevdən xüsusi müxbirimiz Amal Alışarının hazırladığı reportaj xalqın mübarizə əzminin mədəniyyət sahəsində də hiss olunduğunu göstərir. Kiyev Şərqi Avropada tarixi mədəniyyət mərkəzidir. Burada arxitektura, memarlıq nümunələri, muzeylər, teatrlar, saraylar və konsert salonlarına addım başı rastlamaq mümkündür. Kiyevin müharibə təcrübəsi də böyükdür. Şəhər iki dünya müharibəsinə meydan olub. Bugün də şəhərin mədəni həyatı müharibədən əziyyət çəkir. Amma nə olur olsun, Ukraynalılar üçün sənət həyatın ayrılmaz parçasıdır. İndi Kiyevdə hava soyuq, işıq zəif, şərtlər ağırdır. Sənətçilər bu çətin vəziyyətə baxmayaraq şəhərin mədəni həyatını canlı tutmağa çalışırlar. Cəbhə bölgələrində zərər görən xeyli sayda mədəniyyət abidəsi var. Onların fotoları iri şəhərlərdə sərgilənir, hətta bəzilərinin dağıntıları arasında konsertlər də təşkil olunur. İndi sakitlikdir, amma 10 dəqiqə sonra nə olacağı bilinmir. Həyəcan siqnalı və Donbasdakı vəziyyət əlbəttə ki, bütün fəaliyyətləri çətinləşdirir. Müharibədir bu. Vinaydı. Ukraynanın əksər mədəniyyət binaları təhlükəsizlik və işığa qənaət məqsədi ilə fəaliyyəti gələn ilə qədər dayandırıb. Bəziləri işləyir. Kiyev Milli Filarmoniyası onlardan biridir. Hazırda küçədə həyəcan siqnalı, içəridə isə Vivaldi gecəsi var. Şəhərə intensiv hava hücumları var. Hər gün həyəcan siqnalı verilir. Bəzən generatorlarla, bəzən şam işığında işləyirik. Təbii ki, çətindir. Məşqlər, planlar yarımçıq qalır. Hətta konsert zamanı belə hava həyəcanı olursa, proqram yarıda kəsilir. Hər kəs zirzəmiyə yenir. Zirzəmiyə də maksimum 160 nəfər insan sığına bilər. Deməli, biz 600 yerlik bilet sata bilmərik. A ukrytiya maye prinyati tylko 160. Konserti pidut vsi v podval.
Keçən konsertin ortasında zirzəmiyə nəs olduq. Tamaşaçı ilə birgə bir saat gözlədik. Hava hücumu bitdi. Səhnəyə qayıtdıq. İzləyici də qorxmadı. Sona dək oturdu zalda. Fiziki olaraq öyrəşmək olur, amma mənəvi baxımdan tamaşaçıya da bizə də çox çətindir. Bura indicə çatdım. Şəhərdə həyəcan siqnalı vardı. Qayda bilərdim, amma konsertdə iştirak etmək istəyirəm. Çünki əhvalımızı yüksək tutmalıyıq, gülümsəməliyik. Kiyev çətin günlərdən keçir, güclü olmalıyıq. İşdən sonra mədəni həyat isə öz yerində. Я працюю в лікарні після робочого дня. В атмосфері мистецькій. Filarmoniyanın mistik atmosferi insanlara xoş gəlir. Noyabrın 15-də Şüşə körpüyə raket atıldı. 200 metr aramız var idi. Binamız da zərər gördü. O gün konsert vardı. Elan etdi ki, növbəti günlərə təxirə salırıq. Ancaq bilet alan hamı elana etiraz etdi. Gəldilər, konsert də baş tutdu. Люди пришли. Müharibə vəziyyəti mədəni sektorda da öz şərtlərini diktə edir. Sənətçilər küçədə, zirzəmidə, şam işığında yaratmağa davam edirlər. Ukraynalılar inanırlar ki, yalnız mədəniyyətini qoruya və yaşada bilən xalqlar sonda qalib gəlirlər. Amal Alışarlı Azərbaycan Televiziyasının Şərqi Avropa Bürosu, Kiyev, Ukrayna. Fransa Prezidenti Emmanuel Macron'un Renesans Partiyasının ofisində və ABŞ-nin McKinsey Consulting şirkətinin Paris'deki gələrgahında axtarışlar aparılıb. Sözü gedən şirkət 2017-ci ildə Macron'un seçki kampaniyasını qanunsuz maliyyələşdirməkdə şübhəli bilinir. Axtarışlar Milli Maliyyə Prokurorunun göstərişi ilə həyata keçirilib. Fransada Macron hakimiyyətinin COVID-19 pandemiyası zamanı da konsulting firmaları ilə şübhəli əlaqələr üzə çıxır. Hökumətin gözlənilən pensiya islahatları da etirazdan qarşılanır. Bunlar barədə Parisdən bizlə bağlantıda olan Azərbaycan xüsusi müxbiri Şəhla Ağalarova məlumat verəcək. Şəhla, axşamınız xeyir, sizlə salamlayırıq və eşidirik. Buyurun. Salam, hər vaxtınız xeyir. Fransada konsulting firmaları ilə dövlətin şübhəli korrupsiyaya gələn kontraktları yenidən gündəmə gəlib. Belə ki, Fransa Hesablama Palatasının 2021-ci il məxfi hesabatında COVID-19 pandemiyası zamanı dövlətin və konsulting firmaları arasında problemli şərtlərlə kontraktlar bağlandığı aşkarlanıb. Maliyyə üzrə müstəntiqləri isə 2020 və 2021-ci illərdə McKinsey, Accenture, Sitwell, JLL və Roland Berger firmaları ilə bağlanmış bir sıra kontraktları yenidən dərindən araşdırmaqdadırlar. İlk iki firma peyvənd strategiyasının hazırlanmasına kömək etmək üçün sosial transformasiya üzrə naziliklərarası idarə tərəfindən başlayan tenderlə cəlb olunublar. Bu firmalara əslində onlara həvalə olunan layihələr əslində xərcləri azaltmaqla dövlət fəaliyyətinin səmərəliliyini artırmaq məqsədi daşıyıbdır. Ancaq təəssüf ki, peyvənd strategiyasına dair missiyaya bu firmalar cavab verməyibdir, onların fəaliyyəti cavab verməyibdir. Ümumiyyətlə, dövlət administrasiyasının səlahiyyətlərinin konsulting firmasına həvalə edilməsinin tamamilə anormal olduğu qeyd edilir. Bu günlərdə Fransa gündəmini böyük əks-səda verən başqa bir məsələ pensiya islahatlarıdır. Belə ki, hökumət dekabrın 15-də elan edəcəyi pensiya islahatlarını yanvarın 10-una qədər təxirə salıbdır. Bildirilir ki, bir növ bununla fransızlara yeni ili sakit qarşılamağa imkan verilir. Hökumət etirazların olacağını aydın görür. Yeni islahatlara görə pensiya yaşı 64-65-dən başlayacaqdır. Həmçinin yeni islahatlarda əməyin ağırlığının nəzərə alınmadığı bildirilir. Milli səviyyədə 8 həmkarlar ittifaqı təşkilatı həm yaş həddinə, həm də əməyin ağırlığının nəzərə alınmamasına yox deyir. Bildirirlər ki, əməyin ağırlığı nəzərə alınmalı və ağır işlərdə olan insanlar ən azı 2 il tez pensiyaya çıxmalıdırlar. Beləliklə, yanvar ayından Fransada yenidən etiraz nümayişlərinin başlaması qaçılmazdır. Energetika Naziri və Avstraliyanın Fortescue Future Industries şirkət arasında çərçivə müqabiləsi imzalanıb. Azərbaycanda bərpa olunan enerji layihələri və yaşıl hidrogenin potensialının öyrənilməsinə imkan verəcək müqavilə onlayn formatda imzalanıb. Energetika Naziri Pərviz Şahbazov bildirib ki, son dövrdə bərpa olunan enerji üzrə 20 miqyaslı istehsal güclərinin yaradılması və yaşıl enerjinin ixracı istiqamətində ardıcıl strateji əhəmiyyətli addımlar atılır. Nəticədə Azərbaycan Avropa İttifaqı üçün neft, təbii qazdan sonra bərpa olunan enerji və hidrogeni də təchiz edən mühüm və etibarlı tərəfdaşa çevriləcək.
İbtidai sinif müəllimlərinin əmək haqları əlavələrlə birlikdə 1000 manat olacaq. Bu fikir Milli Məclisin Elm və Təhsil Komitəsinin iclasında dövlət ümumi təhsil müəssisələrində işləyən təhsil verənlərin sertifikatlaşdırılması mövzusunda dinləmələrdə səslənib. Müəllimlərin sosial müdafiəsinin gücləndirilməsi məsələsi dövlətin əsas prioritetlerindendir. Buraya dövlət ümumi təhsil müəssisələrində işləyən təhsil verənlərin sertifikatlaşdırılması işi də daxildir. Təhsil haqqında qanun 36-2 ikinci maddəsinə uyğun olaraq dövlət ümumi təhsil müəssisələrində ümumi təhsil və təhsil verənlərə münasibətdə digər dövlət təhsil müəssisəsində işləyən təhsil verənlərin sertifikatlaşdırma qaydası müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqan qurum tərəfindən müəyyən edilir. Sertifikasiyada iştirak edən 25-29 yaş arası müəllimlər 100% uğur qazanıblar. Bu yaş aralığındakı müəllimlərdən cəmi 3 nəfər keçid balından az nəticə göstərib. Əksəriyyət yüksək bal toplayıb. Bu sözləri Elm və Təhsil Naziri Emin Əmrullayev Milli Məclisdə Dövlət Ümumi Təhsil Müəssisələrində işləyən təhsil verənlərin sertifikatlaşdırılması mövzusunda keçirilən dinləmədəki çıxışında deyib. Nazir müəllimlərin 4 ildən bir sertifikasiyadan keçəcəyini bildirdi. 10 ilə yaxındır ki, biz müəllimləri işə müsabiqə əsasında qəbul edirik. Son 9 ildə mərkəzləşmiş müsabiqə əsasında, yəni MİQ vasitəsilə işə qəbul olan müəllimlərin hər biri bu mərhələdən uğurdan keçib. Yəni keçməyən müəllimlər əsasən 10 il bundan əvvəl işə qəbul olmuş. Əsasən yox, hamısı. Yəni bir nəfər də müəllim yoxdur ki, MİQ-lə qəbul olsun, amma testdən keçməsin. Əmək haqqı baxımından bizim deməli orta əmək haqqımız bu müəllimlərə nisbətdə 750 manatdan 910 manata qalxıb. Yəni bu orta əmək haqqıdır, yenə deyirəm. Bu gün daha sinif müəllimlər arasında daha çox dərs deyən, xüsusilə 4-cü sinifdə hazırlıq sinflərinə dərs deyən müəllimlərin əgər sertifikasiyadan 51 bal və daha çox toplayıbsa, əmək haqqı saatı 1000 manatdan, yəni orta hesabla yuxarıdır. İctimai dinləmələrdə şahid ailəsi üzvləri, eləcə də sosial həssas təbəqədən olan müəllimlərin sertifikasiya imtahanlarından azad edilə biləcəyi məsələsinə də toxunuldu. Növbəti dövlət büdcəsində sertifikasiyadan keçən müəllimlərin əmək haqqlarını artırmaq üçün dövlət büdcəsində 56 milyon manat, diaqnostikadan keçən heyətin əmək haqqının artırılması üçün isə 168 milyon manat vəsaitin ayrılması planlaşdırılır. Ki, düşünürük ki, bu az məbləğ deyil. Bütövlükdə 2023-cü ilin dövlət büdcəsindən təhsil xərclərinə ayrılan vəsait ümumdaxili məhsulun artıq 4.2%-nə çatacaq ki, yəni bu cəhətdən baxsaq vəsaitin ayrılması dövlət tərəfindən zaman keçidə təqdim olunur. Uşaqlarımızın ən zəif nəticə göstərdiyi sahənin biri tariximiz, Azərbaycan tarixinin öyrənilməsi. Azərbaycan dili, Azərbaycan ədəbiyyatı və Azərbaycan tarixi bu bizim milli kimliyimiz və ideoloji məsələlərlə bağlı çox önəmli sahələrdir. Burada da əslində mənzərənin ortaya çıxması üçün də çox vacibdir ki, bugünə qədər vurğulandı ki, sertifikasiyadan keçən müəllimlərin təxminən 1/4-i öz fənni ilə bağlı demək olar ki, çox zəif nəticələr göstərir. Mən hesab edirəm ki, birinci növbədə ölkədə repetitorluğa çalışmaq lazımdır, son qoymaq. Mənim konkret təkliflərə keçirəm. Repetitorluğa son qoymaq üçün bir imtihan olmalıdır. Yəni, orta məktəbin buraxılış imtihanı nə deməkdir? Yəni, atestat vermək üçün deyil ki, onun biliyi qiymətləndirilir. Və onun biliyinə uyğun da həmin uşaqlar ali məktəblərə qəbul olunmalıdır. Qeyd edək ki, komitənin iclasında təhsil müddətində rast gəlinən problemlər də müzakirə edildi. Onların həlli üçün təkliflər irəli sürüldü. Toğrul Quluzadə, Bağır Kərimov, ASTV Xəbər. Milli Məclisin Ailə, Qadın və Uşaq Məsələləri Komitəsinin iclası da keçirilib. İclasda 2021-ci il üçün illik hesabat dinlənilib. Dinləmələrdən sonra əmək məcəlləsinə dəyişiklik edilməsi barədə qanun layihəsi müzakirə olunub. Qanun layihəsinə əsasən kişilərə övladlarının doğulmağı gününə 14 gün qalmış ödənişli məzuniyyət verilməyi təklif olunub. Qanun layihəsi Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi tərəfindən dəstəklənir. Dövlət xidmətlərini şəffaf, operativ və əlçatan olaraq təşkil edən asan xidmət konsepsiyasının yaradılmasından və bu xidmətlərin təqdim edilməsində 10 il keçir. 10 il müddətində asan xidmət hansı yeniliklərə imza atıb? Bu modelə dünyada maraq necədir? Suallara müasir idarə etməyə gedən yol dayanıqlı və innovativ dövlət xidmətlərinə doğru mövzusunda beynəlxalq forumda cavab verilib.
Asan xidmət təcrübəsi artıq bir sıra ölkələrdə tətbiq olunur. 2015-ci ildə Birləşmiş Millətlər Təşkilatının Dövlət Xidmətləri mükafatına, 2019-cu ildə isə rəqəmsal idarə etmənin tətbiqi ilə dövlət xidmətlərinin inkişafı sahəsində xüsusi mükafatına layiq görülən Asan xidmət Azərbaycan brendinə çevrilib. Bu fikirlər Azərbaycan Prezidenti İlham Əliyevin müasir idarə etməyə gedən yol dayanıqlı və innovativ dövlət xidmətlərinə doğru mövzusunda keçirilən beynəlxalq forumun iştirakçılarına müraciətində yer alıb. Fəaliyyət dövründə Asan xidmət 60 milyona yaxın müraciət üzrə dövlət xidmətlərinin göstərilməsini təmin etmişdir. Forumda dövlət xidmətlərinin göstərilməsi sayəsində Azərbaycanın qabaqçı təcrübəsinə əsaslanaraq yeniliklərin tətbiq edilməsi və bu sayədə yeni texnologiyalardan istifadə mövzusunda müzakirələr aparılmaqdadır. Dünyanın 50-dən çox ölkəsindən qonaqlar burada iştirak edirdi. O ölkələr hansı ki, asan xidmətin təcrübəsindən çox ciddi maraqlanırlar. Bəzilərində artıq asan xidmət modeli qurulubdur. Digərləri ilə bu barədə sazişlərimiz var. Ümumiyyətlə bilirsiniz, bu 10 il ərzində, qısa müddət ərzində Cənab Prezidentin təşəbbüsü olan asan xidmət çox qısa zamanda Azərbaycan brendinə çevrildi. Özünə məxsus inkişaf modeli ilə tanınan Azərbaycan idarə etmə və əhaliyə dövlət xidmətləri göstərilməsi sahəsində də effektiv və çoxşaxəli islahatlar həyata keçirərək konseptual yeniliklərin müəllifi olub. Bugünədək 16 ölkə ilə asan xidmətin tətbiqi ilə bağlı əməkdaşlıq edilir. Asan təcrübəsini mənimsəmək bizim üçün böyük üstünlük yaradır. Bizim 2017-ci ildən etibarən asan xidmətlə sağlam strateji tərəfdaşlığımız var. Kenya'da daha bir üç tərəfli müqavilə imzalanıb. Asan xidmətin 10 illiyini qeyd edirik. Fürsətdən istifadə edib fikir mübadiləsi də aparacağıq. Asan xidmət kimi rəqəmsal xidmətlərin inkişafını yüksək qiymətləndiririk. Asan indiyə qədər gördüyüm ən uğurlu xidmətlərdən biridir. Asan, tez və əlçatan xidmətin göstərilməsi böyük nailiyyətdir. Bizim asan xidmətlə sıx əməkdaşlığımız var və onların köməkliyi ilə bizim ölkədə asan xidmətə əsaslandırılmış konsepsiya ilə indiyədək 3 mərkəz yaradılıb. Beynəlxalq konfransda yerli Afrika Dövlət Xidməti mükafatının təqdimatı da olub. Dövlət xidmətlərində səmərəliliyin və innovasiyaların tətbiqinə görə fərqlənən Ruanda Respublikasının paytaxtı Kigali və Mərakeş Krallığının Berkan şəhərləri qalib seçildi. Beynəlxalq forum sessiyalarla davam etdi. Çıxışlar və müzakirələr zamanı dövlət xidmətlərində vətəndaş məmnunluğunun əldə edilməsi üçün innovasiyaların tətbiqinin vacibliyi diqqətə çatdırıldı. Forum çərçivəsində vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi ilə Dövlət İdarəçiliyi üzrə Afrika Assosiasiyası, eyni zamanda agentliyin tabeliyində olan İnnovasiyalar Mərkəzi ilə Özbəkistanın İnnovativ İnkişaf Nazirliyinin tabeliyində olan Yaşnabad İnnovativ Texnoparkı müəssisəsi arasında əməkdaşlığa dair anlaşma memorandumları imzalandı. Röyə Qarabağlı, Əntiqə Fərəcova, Elçin Tağıyev, Sehraj Azadoğlu, ASTV Xəbər. Ölkəmizdə səfərdə olan Moldova Respublikasının baş nazirinin rəqəmsallaşma məsələləri üzrə müavini Yuri Surkanunun başlığı etdiyi nümayəndə heyəti bir saylı Bakı Dost Mərkəzinə gəlib. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev nümayəndə heyətinə Dost modelinin üstünlükləri barədə məlumat verib. Nümayəndə heyəti Dost Mərkəzində xidmət bölmələri və xidmət prosesi, habelə vahid əlaqələndirmə mərkəzi ilə tanış olub. Qonaqlar üçün Dost konsepsiyası və sosial sahədə elektron xidmətlərə dair təqdimatlar edilib. Bugün Qarabağı işğaldan azad edib böyük zəfər qazanan Azərbaycana toponimlərlə bağlı daha problem yaratmağa çalışırlar. Ermənistan və avadarları Azərbaycan toponimləri ilə bağlı saxtakarlığa yol verirlər. Cənubi Qafqazda qədim türk toponimlərinin yaranmasından min illər keçir. Türklər əsasən yaşadıqları əraziləri, onun coğrafi toponimlərini, bəzi hallarda tarixi şəxsiyyətlərinin isimləri ilə adlandırıb. Hər zaman tarixi saxtalaşdırmağa çalışanlar isə azərbaycanlılara və digər türk dilli xalqlara qarşı düşmənçilik mövqeyində olub. Azərbaycanın qərb qonşusu Ermənistan tarix boyu Azərbaycan mənşəli toponimlərə münasibətdə də qərəz nümayiş etdirib. Bu, əslində tarixi dəyişmək, saxtalaşdırmaq cəhdidir. Qədim azərbaycanlı şəhər olan, Azərbaycan şəhəri olan Gümrü adı Aleksandropol adlandırılır. Sonradan Lelinəkan adlandırılır. Sonradan Qumayrı qoyulur. Armutlu kənd olub, Danzut eləyiblər. Yəni erməni dilində Danzut, dans
armut deməkdir. Yəni bu forma ilə adların üzərində əməliyyat aparırlar və Azərbaycan dilində olan yer-yurd adlarını dəyişdirirlər. Bundan başqa Ermənistan 704 inzibati vahidi, 137 yaylaq və qışlaq adlarında dəyişikliyə yol verib. Odur ki, bu sahədə yerli tarixçilər və sahə mütəxəssislərinin iştirakı ilə dövlət səviyyəsində tədbirlər görülür. Artıq ciddi araşdırmalar aparılır. Həqiqətin onomastikası adlı kitab çap edilib. 2021-ci ildə Azərbaycan dilində nəşr olunan kitab bu il ingilis dilinə tərcümə olunub. Məqsəd isə xarici diplomatlara da təqdim olunaraq Azərbaycan həqiqətlərini nümayiş etdirməkdir. Bu kitab vasitəsilə biz tarixi torpaqlarımıza sahib çıxmaq missiyasını həyata keçirəcəyik. Azərbaycanlı yaşayış məntəqəsinin yeri lokalizasiya olunub, onun adlarının izahı verilib, koordinatları göstərilib. Yaxın zamanlarda kitabın rus və digər dillərə tərcüməsi də nəzərdə tutulub. Aydan Əliyeva, Xalid Əliyev, Səbinə Bayramova, ASTV Xəbər. Azərbaycanda daha 115 nəfər koronavirusa yoluxub, 48 nəfər sağalıb, vəfat edən olmayıb. Hazırki dövrdə ölkəmizdə 825.150 nəfər koronavirusa yoluxub, 9.989 nəfər vəfat edib. Aktiv xəstə sayı 466-dır. Son sutqada 1834, ümumilikdə 7.401.826 test aparılıb. Ölkəmizdə daha 276 nəfər vaksinasiyadan keçib. Vurulan peyvəndlərin ümumi sayı 13.926.818-dir. Məlumatı Nazirlər Kabineti yanında operativ qərargah yayıb. Belə hörmətli tamaşaçılar, ASV Xəbərin əsas buraxılışını təqdim etdik. Bizi sosial şəbəkələrdən də izləyə bilərsiniz. Diqqətiniz üçün minnətdarıq, təqsağlıq olsun. Yenidən görüşəcək.